Qubanın Dəlləkli kəndindəyik. Bu kənd rayonun Vladimirovka inzibati ərazi dairəsinə daxil olan 5 kənddən biridir. 1174 nəfər əhali yaşayır və əhalinin əsas məşğuliyyəti heyvandarlıq və bağçılıqdır. Dəlləkli kəndində keçirilən növbəti səyyar görüş qəbulda bu kəndin tarixi, coğrafi vəziyyəti, əhalinin məşğuliyyət sahələri barədə ətraflı məlumat verildi. Qeyd olundu ki, Dəlləkli də daxil 5 kəndə əhatə edən Vladimirovka kənd inzibati ərazi dairəsi Qubanın rayon mərkəzindən 7 kilometr məsafədə yerləşir. Ərazisi 2816 hektar milli tərkibi azərbaycanlılar, axısqa türkləri, ləzgilər və tatlardır. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev səyyar görüş qəbulda son illər əhalinin sosial rifahının daha da yaxşılaşdırılması, xüsusən kənddə yaşayanlara dövlətin diqqət və qayğısının artırılması istiqamətində həyata keçirilən tədbirlərdən danışdı. Qeyd etdi ki, hazırda Qubada mühüm sosial layihələr, yol infrastruktur, tikinti quruculuq sahələrində mühüm işlər görülür. Rayonda turizmin, xüsusən də kənd turizminin inkişafına dövlətin dəstəyi daha da artmaqdadır. Kənd turizminin inkişafının kəndlərin sosial-iqtisadi inkişafında, əhalinin iş yerləri ilə təminatında, ərazilərin təbii iqtisadi potensialından səmərəli istifadəsində əhəmiyyətli rol oynadığını qeyd edən icra başçısı, hazırda icrası davam etdirilən Quba Qonaqkənd və Alpan Susayxınalıq yollarının çəkilməsindən sonra qeyd olunan sahələrdə mühüm nailiyyətlər qazanılacağına əminliyini ifadə etdi. Qeyd edək ki, Dəlləkli kəndində keçirilən səyyar qəbul görüşdə xidmət sahələri rəhbərləri və kənd ictimaiyyəti nümayəndələri iştirak edib. Görüşdə çıxış edən kənd sakinləri onlara göstərilən diqqət və qayğını yüksək qiymətləndirdi. Dövlət başçımız İlham Əliyevə minnətdarlıqlarını ifadə ediblər. Sakinlər müxtəlif sahələr üzrə təkliflərini səsləndiriblər. İcra başçısı Ziyəddin Əliyev təkliflərlə bağlı adiyyatı qurumların məsul şəxslərinə konkret tapşırıqlar verib. Qubadan Əlövsət Sadıq, Bugün İnformasiya proqramı üçün.